çeşmi xumarım gəlməmiş. Həsrətimdən zəfər anadan səruyum yoxacaq. Qoymuş hicranda məni bir gülzarım gəlməmiş. Dikdim yola, dedim bəlkə gəldim ola. Gözlərimi dikdim yola, dedim bəlkə gəldin ola. Lazım qədər səbrin ola, həsrətimi çəksəm var.
səsinə Səsiniz, sədanız, ürəyiniz var olsun. Bizə həqiqətən də böyük zövq verdiniz. Çünki belə ekspromt alındı sizin bu canlı bərabər ifanız. Amma nə qədər gözəl alındı. Necə xoşdu insanların. Bax, sizin belə xoş münasibətinizi izləmək, sizin belə bir-birinizi hiss eləməyinizi izləmək çox güzəldir. O səsi eləmək olarmı, eləməmək olarmı? Ehtiramın hamı çox Mən o səsin vurğunuyam. İnanın ki, sevdiyim səslərdən ən elə, deyək ki, ən çox sevdiyim səslərdən biri. Çox sağ olun, qarşılıqlı təşəkkür edirəm. Həm də Ələkbər, sağ olun, hər bir musiqiçilərimizin əllər Əriniz yorulmasın. Nə qədər ürəklə gözəl sənətkarlar yığıb da ehtiram ətrafına oxumamaq olar. Olmaz əlbəttə. Siz oxu, bəni, biz sizin ifanızdan, sizin o səsinizin ahənginindən, səmimiyyətinizdən, ansamblin peşəkar müşahiyyətindən o qədər böyük zövq aldıq ki, alqışlarla məncə ifadə eləmək çətindir, amma ən azı çalışacaq ifadə eləyək. Çox sağ olsun. Mən bir daha qeyd etmək istəyirəm ki, bir daha təşəkkür eləmək istəyirəm bizim ayıraraq namısı bizim gözəl sənətkarlarımızdır. Beyxadların çəkdiniz, çox sağ olun və mən yenə təşəkkür eləmək istəyirəm ki, çox sağ olsunlar və Gülyana xanım, çox sağ olun ki, sizlə qoşuldunuz, təbii ki, eksperiment maraqlıdır. Çox maraqlandı, yəni, dinləyicilərimiz, tamaşaçılarımız da mən əminəm ki, zövqlə dinlədilər əlbəttə. Və çox sağ olun. Əlbəttə, əlbəttə, yəni belə ifanı zövqlə dinləməmək mümkün deyil. Azərbaycanlı deyilən hər bir kəs, bax belə ifalardan, belə saf, təmiz, doğal səslərdən və belə içdən gələn ifalardan zövq alır. Çox ifalar var Azərbaycanımızda hal-hazırda. Biri-birindən gözəl ifaçılarımız var, gözəl səslər var. Amma mən etiraf edeyim ki, ehtiramın səsi bənzərsiz səsdir. Mən yəni, üzünə görə demirəm, mən onu hər yanda, hər yerdə deyirəm, eşidənlər, bilənlər. Yox, həqiqətən o xırdalıqlar onun özünə məxsusdur. Kimsə gəlir, mən de, olan bir şey deyim ki, bir məclisdəyik. Hə, muğam ifaçılarımız gəlir bir-birindən artıcıl olaraq həmin məclisə. Hamısı gəlirlər, muğam oxuyurlar. Ehtiram amma durur ayağa, heç muğam ifa eləməmiş. Hələ bir mahnı ilə başlayanda hər kəsin başı çevrilir ki, ay nə gözəl bir səs gəldi. Yəni, onun şahidi olmuşam. Bəli, bəli. Bəli, həqiqətən belədir. O səs özü gözəl səsdir. Onun ürəyi də, qəlbi də gözəldir. Onu mən deyim. O qədər onda mədəniyyət, qabiliyyət var ki, mən bunu İnsani keyfiyyətləri çox gözəldir. Əlbəttə və biz sözsüz ki, Gülyana xanım belə yəni tərifləyir Ehtiram bəyi, yəni onların hər birini. Amma Gülyana xanımdan Gülyaz xanımın bizim milli muğam ifaçılığı tarixində özünə məxsus yeri var. Sizin səsinizin gözəlliyi, incəliyi Gülyaz xanımın. Bir alqışlayaq Gülyaz xanım burada olmasa belə bir ünvanlayaq gözəl alqışlarımızı. Gülyana xanımın timsalında. Bəli. Xanımdan çox rayonlarda və biz Amerikada bir yerdə olmuşuq və onu da demək istəyirəm ki, Gülyana xanımın o qədər sənəti ilə yanaşı, yoldaşlığı, mərdliyi, yəni bu deyilməklə bəlkə də mən fikrim çatdırmaram. Mən arz edirəm ki, inşallah sizə bir həftə, 10 gün bir xaricdə bir qastrol səfərində i̇nşallah, olarsınız və ondan inşallah. Sonra Gülyana xanımı yenidən kəşf edərsiniz. Mən Gülyana xanımı da oradan da Gülyaz xanım və Gülyana xanım xətrinə çox istəyirəm. Sənətlər də ki, göz qabağında. Əlbəttə, əlbəttə. Görünən daha nə bələsi. Əlbəttə, əlbəttə. Ələkbər mən belə görünür ki, bizi tərifləyən olmayıb. Onu gəlin, mən söyləyim ki, sizin həqiqətən də müşahiyyətiniz çox gözəl idi. Çox peşəkar bir müşahiyyət idi. Çox sağ olun ki, gəlmişsiniz bütün heyətinizlə bərabər və sizə bir şad xəbərim var. Elə indi oxudum internet saytlarının birində. UNESCO-nun qeyri-maddi irs siyahısına daxil olunub tar ifaçılıq sənəti. Bu əslində çox gözəl bir xəbərdir. Demək ki, Azərbaycan mədəniyyəti, yəni bizim xalçalarımız var idi o siyahıdır, aşıq sənətimiz var idi, muğamımız, amma tar ifaçılığı yox idi. Ona görə eşq olsun bizim tar və tar ifaçılığının sənətkarları. Mən alqışlayıram sizi də, sizin timsalınızda bütün tar ifaçılarımızı da əlbəttə.